Cəlilabad boks məktəbinin yetirməsi olan İsmail Hüseynov Polşada keçirilən Avropa çempionatında ölkəmizi təmsil edən 9 idmançıdan biri olub. 37 dövlətin qatıldığı Avropa çempionatında həmyerlimiz 69 kg çəki dərəcəsində döyüşüb. Cənublu idmançı finala qədər bütün rəqiblərinə qalib gəlib. Boksçumuz finalda isə Polşalı rəqibi ilə qarşılaşıb. Pol finalda yerli idmançı ilə döyüşəndə Polşalı rəqibimdən əlim əzildi və həkimlər buraxmadı mənim final vuruşmağım. Ona görə ikinci yerlə nəticələndim. Titullu idmançılarla döyüşdüyünü bildirən həmyerlimiz iki döyüşdə asanlıqla qələbə qazansa da, üçüncü görüşünü çətinliklə başa vurub. Latviyalı rəqibim idi. İki raund sərbəst durdum mənə xal hesab ilə. Üçüncü raund zərbə buraxdım, amma o raundda yəni ki, hakimlər mənə verdi. Bu yarışa qədər boksçumuz müxtəlif turnirlərdə, həmçinin beynəlxalq arenalarda çıxış edərək ölkəmizi uğurla təmsil edib. Onun aktivində 4 medal var. 6 il ərzində o Respublika çempionu, beynəlxalq turnirlərin çempionu olub. Ən nəhayət 2013-cü ildə Kiyevdə keçirilən dünya birinciliyində 63 kilo çəkidə dünya ikincisi oldu. İdmançının məşqçisi bildirir ki, İsmail hazırda rayon boksçuları arasında daha istedadlı idmançılardan sayılır. Mənim yeganə arzumdur ki, o olimpiyadada iştirak eləsin, vətənimizin himnini çaldırsın, bayrağımızı ucaqlasın. Qeyd edək ki, Polşada keçirilən Avropa çempionatında 267 idmançı mübarizə aparıb. Ümumi hesabda 4-cü olan yığma komandamız vətənə bir qızıl, bir gümüş və bir bürünc medalla qayıdıb. Elnur Ələkbərov, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Cəlilabad.